Divertikul ümumiyyətlə bizdə xəstələrimizə biz deyəndə bir şey gedin, biopsiya elətdirin. Bir həyəcana düşürlər ki, tutalım ki, bir yerində bir şiş toxuması var. Deyəndə ki, bunu bir biopsiya elətdir. O qədər həyəcana düşür ki, doktor sən nə danışsan? Yəni bədxasəli şişdən biraz ehtiyat edin. Qalxanvari vəzisi var. Qalxanvari vəzisi bu tibbin mənim qanunum deyil ki, bu tibbin qanunudur. Ümumiyyətlə bir törəmə varsa, şiş varsa, nəsə varsa. Artıq biopsiya adına işdən qorxulur. Hə. Bunun xassəsi bilinməlidir. Yəni vətəndaş öz törəməsini də bilməlidir, xassəsi nədir. Yəni tutalım ki, deyirsən ki, get biopsiya elətdir. Və pasient deyir ki, yox, elətdirmirəm, elətdirmirəm. Allah uzar eləsin, bəlkə bu bədxasəlidir, metastaz verəcək, artacaq. Tutalım bağırsaqda məsələn var. Şiş toxuması var. Bunu gedir bir biopsiya, yox, yox doktor, nə danırsan, mən biopsiya eləm. Amma bunu biopsiya elətdirirsən, heç yerdə heç nə yoxdur. Tək bağırsaqda, çünki kəsib atırsan, qutarda getdi, rahat həyatını yaşayırsan. Bəzi insanlarımız belə divertikulla. Amma etməsən də o müddəti ötürmüş olursan da, hansı ki vaxtında müdaxilə lazımdır. Bəli, əlbəttə ki, əlbəttə ki. Divertikulda ümumiyyətlə divertikulun özü də yoxlanılmalıdır. Xassəsi bilinməlidir. Bunun xassəsi nə xassəsi? Düzdür, 90% hallarda problemsiz çıxır. Amma yenə də o 10%-i biz şübhə olaraq yoxlamaq lazımdır. Ona görə bunu siz birinci növbədə bunu bilməlisiniz. Amma ümumiyyətlə divertikul biləsiniz ki, hansı bağırsaqda əmələ gəlir. O bağırsaqda əmələ gəlir ki, o bağırsaqlar tənbəl bağırsaqdır. Qəbizlik olur, insan mütəmadi olaraq böyük bayrə düzənli çıxmır. Bəzən 2 gündən bir çıxır, bəzən 3 gündən bir çıxır. Stabil deyil, deyil mi? Bəli. Bir də ən böyük divertikulların əmələ gəlməsinin ən böyük dostlarından biri şirniyyatdır. Şirniyyat daimi olaraq qəbul edən insanların bağırsaq mikroflorası pozulur. Bağırsaq mikroflorasının pozulması o demək deyil, ishal əmələ gəlir. Biz bağırsaqda bizə ziyanını verən, ziyan verən mikroflora çoxalır, bizim üçün faydalı olan mikroflora əksinə azalır. Yəni, düşmənlərimizi biz şirniyyatla qidalandırırıq. Ondan sonra divertikullar sürətlə inkişaf eləyir, əmələ gəlir və divertikullar bədəndə həddindən artıq çox əmələ gələndə ilkin vəziyyətdə köhmə əmələ gəlir. Bəzi hallarda qanaxmalar da verə bilir. Əgər bu dediklərimə riayət eləsəniz, şirniyyatı menyudan çıxarsanız, bağırsağınızı düzənli şəkildə salsanız, bağırsağın dostu olan sellulozalı qidalardan istifadə edin. Bax, məsələn, kələm kök. Hər gün bundan istifadə edə bilərsiniz. Bu boyda, məsələn, kələm götürürsünüz, elə təxminən onun ölçüsündə 200 qram da kök. Sürtkəşdən keçirdiniz, bir-birinə qarışdırdınız, ona bir çay qaşığı, alma sirkəsi bir çay qaşığı, rafinə olunmamış zeytun yağı qarışdırın, bunu hər yeməkdən qabaq bir kəsanı yiyin. Bu, bağırsaq üçün mükəmməl bir qidadır. Çünki bunun içərisində İki cürə selluloza var. Biri var ki, bağırsaq tərəfindən əmilən selluloza, biri var bağırsaq tərəfindən əmilə bilməyən selluloza. Bu nə deməkdir? Bağırsaq tərəfindən əmilən selluloza bizim bağırsağımızdakı bizim dostlarımızın qidasıdır. Amma bağırsaq tərəfindən əmilə bilməyən selluloza isə bağırsağı məcbur edir ki, bağırsaq işləsin, bağırsaq tənbəlləşməsin. Gör Allah təalanın hikmətinə bax. Əmilə bilmir, sorula bilmir, amma bağırsağı işlədir. Bağırsaq işlədirsə, işləyən bağırsaqlarda da divertikullar əmələ gəlmir.